Salam Fabirlik ailəsi, mən VIP məsləhətçi olduğum üçün baxın 9 saylı kataloğun yeniliyini 2 hafta öncə sifariş etmişəm. Bu dəfə özüm üçün sifariş etmişəm. Baxın 28 cm ölçüsündə olan bu tavanı 111-991 artikul kodudur. Əslində tavanın 3 rəngi var idi, mən bu rəngini bəyəndim və bu rəngini özüm üçün sifariş etdim. Və tava üçün ayrıca satılan qapaq. Qapağın da artikul kodu 910014'dir. Qapağın özelliği nədən ibarətdir? Ətrafında baxın belə bir silikon dairəcik var və dairədə ölçülər var. Yəni biz bunu ən böyük ölçü 28 cm-dir. Mən bunu istəsəm bundan 1 razmir və yaxud da 2 razmir balaca ölçülü tava üçündə istifadə edə bilərəm. Baxın bu tavanın özelliği, qapağın özelliği üçün çox xoşladım, bəyəndim. Və əl tutulan yerdə silikonlandı, yanmayan materialdır. Çox qəşəngdir, çox bəyəndim və istədim sizlər üçün təqdimatını edim. Və çalışacağım. Bunun iki rəngi var, çox bəyəndiyim üçün. Onlardan da sifariş edəcəm özüm üçün. Baxın, çox qəşəngdir. Ağırlığı da normaldır. Yəni, məişətdə, mətbəximizdə istifadə etmək üçün çox əlverişli bir tavadır. Bizi de doysun hayat, bizi de yorsun varsın. Geciktirirler ancak durduramazlar. Geleceğe akar zaman, korkan yerinde saysın. Bütün boşluklara sızar, yeninin gücü azar azar.